Paris Saint-Germain klubu heyetini iki yeni futbolcu ile güçlendirip, Fransa nehengi Bavaria'dan Luka Hernandez'e transfer edip, Parisliler bu keçide göre rekordmeister'e 45 milyon avro ödeyibler. 27 yaşlı müdafiyeçi ile ise 5 illi müqavirə imzalanıb. Hernandez ile yanaşı, hücuma meyilli yarı müdafiyeçi kimi çıxış eden 22 yaşlı Li Kan-in de PSG'ye koşulub. Koreyalıya göre Mallorca'ya 22 milyon avro ödeyen Liga 1 çempionu onunla da 5 illi sözleşme baxımından razılıq elde edib. Xatırladak ki, Paris Saint-Germain yay transfer penceresi ərzində daha 4 futbolçunu komandaya getirip. Paytaxt təmsilçisi 60 milyon avroya Lissabon Sportingindən Manuel Ugarte'nin keçidini reallaşdırıb. 22 yaşlı dayaq yarı müdafiəçisi ilə 5 illi müqavilə imzalayan PSG 28 milyon avroya Monaco'dan Hugo Ekitike'nin transferini tamamlayıb. Bundan başqa, Real Madrid'dan ayrıldıqdan sonra azad agent statusunda olan Marco Asensio, habelə Inter'lə sözləşməsini uzatmayan Milan Skriniar da Paris klubuna qoşulub.